Xoş gördük hər kəsi, dəyərli izləyicilər. Deməli, bugünkü mövzumuz bizim hava soyuq olanda quruş dildən niyə görə ağ tüsü çıxır, ona görədir. Bu sualı mənə bir çox müştərilərimiz, bir çox kanalımızın abunəçiləri Facebook səhifəsində də yazıblar. Ağ tüsü çıxır nəyə görədir? Bu bəzən hava soyuq olan vaxtları, deməli, avtomobil soyuq halda səhər-səhər xodlayanda o boğ çıxmalıdır və sonra avtomobil normal işləyirsə də dayanmalıdır. Gördüyünüz kimi bu avtomobildə deməli quruş yerdən arxadan ağ tüstü çıxır. Nəyə görədir? Biz avtomobili artıq tam normal istilik dərəcəsinə qədər qızdırmışıq. Hətta baçoqun da ağzını açmışıq. Görürsünüz, bu qızdırmır. Prokrovka demək olar ki, düzi halda yanır. Silindirin başına antifriz ötürür və arxadan buğ çıxır. İndi sizə həmən anı göstərəcəm. Keçək indi arxa tərəfə. Hava gördüyünüz kimi soyuqdur. Buğ çıxır. Deməli, gördüyünüz kimi buradan quruş dildən belə bir tüstü çıxır. Biraz aralıdan çəkim. Ondan qaz ver. Belə qatı ağ duman çıxırsa da biraz möhkəm qaz ver. Gördüyünüz kimi belə qatı ağ duman çıxırsa da, deməli, bu o deməkdir ki, artıq prokratika yanıb, antifriz silindirin başına keçir və oradan buxarlanaraq quruş dildən çıxır. Əgər avtomobil normal işləsə, belə tüstü o olmamalıdır. Yəni, mühərik qızandan sonra bu tüstü tamamilə itməlidir. Sizə gedən avtomobilləri göstərdim. Görün, heç birinin arxasından tüstü çıxmır. Yəni ki, bu nasazlıqla, bu belə sualla, belə suallar verən bir dənəfini görüşədim sizə. Gördüyünüz kimi avtomobillər keçir, heç birinin arxasından tüstü çıxmır. Deməli, bu avtomobildə prokratika yanmışdır, qalofkanın prokratikası. Hətta bu tüstünün bəzən yağ yiyən hissələri də olur. Yəni, aldanmayın, əgər göy qatı tüstü çıxırsa da, bu yağ, mühərik yağ yiyir, yəni nasazlığını göstərir. Əgər ağ qatı duman çıxırsa da bu antifrizdir, silindirin başına keçir və belə duman verir. Bu avtomobildə artıq prokratika tüyüzü olaraq da yanmışdır. Hətta gördüyünüz kimi burada prokratika da patlamışdır. Əstağfurullah, üzr istəyirəm. Deməli, burada gördüyünüz kimi bu pompadan gələn patrulka da patlamışdır. Avtomobilin sahibi yolda alıb dəyişib, onun patlama səbəbi isə burada qaz yaranmasıdır. Yəni ki, silindirin başından çıxan kompres, təzyiq paçokun içinə dolur və haradasa da bir yüngül deməli bir yer varsa da o hissəni vurub patlatmalıdır. Deməli, burada patrubkalar var. Hansı patrubka zəifdirsə də, nəzikdirsə də o hissə vurub patlatılmalıdır. Burada isə bu patrubka patlamışdır, qırılmışdır. Bunun avtomobilin sahibi yolda dəyişib. Yəni bu sualın cavabı budur. Diqqətinizə görə çox sağ olun, kanalımıza abunə olun, videolarımızı bəyənin, sosial şəbəkələrdə paylaşın. Bizim belə maarifləndirici videolarımız daimi olacaqdır, gələn çəkilişlərimizə qədər.